Böyük yazıçının nəvəsi olmaq, yazıçı kimi çıxış etmək insandan cəsarət tələb edir. Səma Muğannanın ən böyük cəsarəti də babası İsa Muğannanın yolunu davam etməsidir. Atatürk mərkəzində təqdimatı keçirilən Qeyb olan uşaqlıq kitabı Səma Muğannanın debütü olmasa da ilk romanıdır. Səmanın işığına toplaşan oxucuları, qələm dostları onun 4 kitabın müəllifi olduğunu bildirdilər. Və indiyə qədər mən Səmanın yazılarını, istər mətbuatda çıxan kiçik hekayələrini, sonra sosial şəbəkə paylaşımlarını izləmişəm və o düşüncə tərzinə görə, həyata baxışına görə, həyatda gördüklərini qiymətləndirməsinə görə öz yaşıtlarından da, digər yazıçılardan da fərqlənir. Səma Muğanna ədəbiyyatda yeni imzadır. Yazıçı əsərlərində insan duyğularını, vahimə və emosiyalarını o qədər incə detallarla ötürür ki, mətnin arxasında yaşlı bir müəllifin dayandığını düşünürsən. Deyim ki, bu günləri dünya ədəbiyyatında şərin xeyir üzərində təntənəsi nəyə görə daha çox təbliğ olunur və Səmanın əsərlərində də həmin o dünya, şər qüvvələr geniş təsvir olunur və ancaq bir işıqlı cəhət odur ki, Səma çalışır ki, orada o qaranlığın içindən bir işığı tapıb çıxartsın. Məncə yazıçı üçün də ən vacib olan bu detaldır. Müəllif daha çox hiss və duyğular ilə yazır. Beynindən süzülən xaotik düşüncələri kağıza köçürərkən, o sanki sətirlərin arxasınca qaçır. Bu fikirlərin onu hara aparacağını düşünmür. Hisslər, duyğular bitəndə əsərin də sonu yetişir. Mistik janrda yazıram. Bir gənc qızın həyatından danışır. Sadəcə burada mən zamanı fərqli yöndə aparıram. Biraz keçmişə gedir, lakin gələcəyi də görür. Amma bu bizim gördüyümüz real gələcək deyil, onun düşüncəsindəki gələcəkdir. Keçidləri sevirəm, mürəkkəb yolları sevirəm. Çiçəyi də o mürəkkəb yollardan apararaq, biraz qəhrəmanımı incidib, biraz da xoşbəxtliyə çətinliklə qovuşmasını istəyirəm. Təqdim olunan kitabda müəllifin Qeyb olan uşaqlıq romanı ilə yanaşı iki povesti, kiçik həcimli 51 hekayə və esseləri də yer alıb. Məmməd Məmmədli, Allahverdi Məmmədov, Leyla Cavad, Mədəniyyət Xəbərləri.